Hər dəfə yeni-yeni sizə videolar paylaşanda, xüsusilə canlı yayımlardan sonra bilirəm ki, səhifəmə xeyli insanlar qoşulur dostlar və onların ən çox verdiyi suallar budur ki, siz dərs keçirsinizmi, qrup dərsləriniz, fərdi dərsləriniz neçədir, ingilis neçə müddət öyrədirsiniz və sərə və sərə desə. Dostlar, birinci sizdən ricam budur ki, xüsusilə səhifə yeni qoşulan insanlardan, çünki həqiqətən səhifə böyüyür və mən təkəm hamıya da tək-tək cavab vermək kifayət qədər vaxtımı aldığına görə belə bir məsləhətim var. Bu videodan səslənir. Ki, xüsusilə yer edirəm, yeri qoşulanlar, mənim səhifəmdə ingilis dili öyrədilməsi adına A'dan Z-də elə bir mövzu yoxdur ki, mən onu paylaşmayım. İngilis dilini neçə müddət öyrənmək istəyirsiniz? Var videolar. Qrammatika necə öyrənməlidir? Var videolar. Sözlər necə öyrənməlidir? Neçə müddət ingilis dili öyrənəcək? Bunun texniki tərəfləri, bunun psixoloji məqamları, hər şey izah edir. Hansı dərsliklərdə istifadə edir? Hamısını izah etmişəm dostlar. Amma bununla yenə də mən belə deyim ki, bütün bax bu videolarımı bir yerə yıxsaq, bütün bu videolar bir dənə ana mövzu üzərində, bir sütun deyə bilərik, onun üzərində qalır. Bu da ingilis dilini dinləmə metodu ilə öyrənməkdir dostlar. Bu günləri bilirsiniz də istəmirəm ad çəkim, amma yüzlərlə, bəlkə də minlərlə dil mərkəzləri, gəlin biz sizə ingilis dili öyrədirik, səni 2 ay ingiliscə danışacaq, 3 ay dönüşüb olacaqsan, David Beckham olacaqsan, nə bilim, bir aydan sonra belə olacaqsan. Yəni, vədlər çoxdur, bu da başa düşüləndir, çünki biz yaşadık kapitalizm dövründə. Marketing deyilən bir şey var, bəlli bəzəkli reklamlar, edilən və edilə bilməyən vədlər və s. Çünki mən gündə ən azından 30-40-a yaxın insanla video şəklində, yazı şəklində danışıram, onların necə deyək, dərdlərini dinləyirəm və hamı da demək olar ki, bir şeyin qurbanıdır ki, dili tələsik öyrənmək adına yanlış yollara düşürlər, belə deyək. Frances dedi ki, bir ay öyrənəcəm, gedir. Bilsiniz necə, dostlar, mən bu barədə bir neçə videomla danışmışam artıq. Hər bir işin peşəkarı vardır, hər sahənin peşəkarı vardır və o peşəkarlar azdır, lakin onlara tələbat həmişə çoxdur. Fikir verin, həkimlik sahəsində də belədir, nə bilim, vəkillik sahəsində də belədir və siyasət sahəsində də belədir və s. dostlar. Ona görə də biz ilk öncə müraciət eləyəcəyimiz xidmət midir, servis midir, hər nədirsə, ilk öncə onun bir background deyir, yəni arxa fonunu araşdırmalıyıq. Bu kimdir, haradan gəlir, təhsili nədir, haradan oxuyub, hansı sertifikatı var, o sənə bir aya ingilis dili öyrədirəm deyərkən nəyə əsaslanır? Bunları ciddi-ciddi araşdırın dostlar. Çünki mövzuma qayıdaraq deyim ki, hamı deyir ki, gəl sənə birinci dərsdən ingilisə danışdıracaq. Necə edəcəksən bunu? Bir halda ki, sən öz ana dilini öyrənərkən bu aylar, illər sərf etmirsən buna, sən ilk dəfə dil açıb bir neçə söz deməzdən öncə 2 il dinləmə etmirsən, hə, deyə bilərsən ki, onda uşaq idim, indi böyüyəm, hə, yaxşı, məsləhət bilərdim ki, mən sizə indi elə uşaqlığımıza qayıdaq yeni dili öyrənərkən, bu o periodu biz izləsək, super nəticə əldə eləyərik. Bizə bu günləri düşündürürlər ki, 3 dənə, 5 dənə tez qrammatika öyrətmək, 100 dənə tez söz öyrətmək, Azərbaycan dilindən beyində tərcümə üsluyu da ingilis dilindən cümlələr tərcümə etmək iş bitəcək. Yox, bitmir. Bu ilkin yalancı təəssürat yaradır. Mən inkişaf edirəm, hə, bax, keçən aya baxanda bu ay bir neçə cümlə çox deyirəm. İnan ki, 3 aydan sonra 1 il o metodundan işdə heç bir artım olmayacaq. Yecanə olacaq, nə olacaq? Minlərlə söz yükləyəcəksən, belinə necə deyərlər, bütün qrammatikan formularını əzbər biləcəksən, amma danışıq yox, dinliyi başa düşmək yox, ingilis dilindən konversasiyaya girmək yox. Onun üzrə başa düşmək lazımdır, dostlar. Yenə deyirəm, təkrar qayıdın mənim səhifəmdə, aşağıdakı videolara baxın. Orada mən dinləmənin fəlsəfəsini izah eləmişəm sizə. Özümdən çıxartmamışam təbii ki. Günə bir dənə məqalə oxuyuram, ən azından ingilis dilini öyrənməsi metodları haqqında. Bu ilə 365 məqalə edir. Kitablardan siz üçün canlıyam da daima oxuyuram, tərcümə eləyirəm. Dr. Stephen Crush-dan, Brown-dan, nə bilim o tərəfdə James Crawford-dan. Bunlar dilçiliyin bugünləri atası sayılacaq alimlərdir. Bunların yazdığı kitablar tədqiqatlara əsaslanır. Bunların yazdıqları əsasında bütün Avropa ingilis dili dərslərini qurur. Öz təcrübəmdən sizə danışmışam, İngiltərədə mənim başıma nələr gəlmişdi. Demişəm ki, sizə minlərlə söz əzbərləmək, qramı, hətta IELTS dərəcəsində yüksək bal almaq hələ ona dəlalət eləmir ki, siz səlis ingiliscə bilirsiniz. Bu işin akademik, qeyri-akademik tərəfini bilmək lazımdır. Bilmək lazımdır, insan nə vaxt akademik ingiliscə öyrənməlidir, nə vaxt qeyri-akademik ingiliscə öyrənməlidir. Yoxsa bir ucudan hamıya English file qordum, Murphy-ni orada qoydum, əzbərlə qramatika, hanı da effekt vermir, yəqin ki, özünüz görürsünüz. Ətrafınızda da yüzlərlə kursa gedən insanlar var. Ona görə dostlar, bayaqçı məsələ, peşəkara yaxınlaşın. Peşəkar kimdir? Artıq bu işi səndən öncə görmüş insandır. Mən ümumiyyətlə, müasir təhsil sistemində müəllim təbii ki, bizim başımızın tacıdır, necə deyərlər. Amma müasir təhsildə artıq müəllimin də ötəsində bir şey varsa, o da mentor deyirlər. Çünki mentor sənə yalnız işin texniki tərəflərini deyir, həmçində psixoloji, sosioloji tərəflərini izah edir. Hər dəfə motivasiyanı düşəndə səni qaldırır.
gedəcəyin yolun xəritəsini indən çəkib verir sənə ki, bax belə get, belə dön, belə elə, filan vaxtı mənə müraciət elə. Bu cür bizim mentorlara ehtiyacımız var. Ümid edirəm ki, qayıdıb köhnə videolara baxacaqsınız və bu dediklərimin hamısını detallı şəkildə əksini o videolarda görəcəksiniz dostlar. Hər birinizə olar.